Damla Neşriyatı, 1. Sınıf Məntiq, Beyin Gimnastikası kitabı, səhifə 36, sual 2. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Gördüyümüz kimi bizə 3 ədəd dipçək şəkli verilmişdir və bu şəkillərin müəyyən hissələrində ədədlər verilmişdir. Biz şəklimizin yuxarı hissəsindəki ədədlərə bir uyğunluq kimi baxıb, onların nəticəsində aşağıdakı ədədləri əldə etməliyik. Əgər biz şəklin yuxarı hissəsindəki ədədlərə toplananlar kimi baxsaq, 3 üstə gəl 5 əməlini yerinə yetirsək, bunların cəmində 8 ədədini alarıq ki, şəklin aşağısındakı ədəd 8-dir. Bu qaydanı ikinci şəklimizə də tətbiq edək. Toplananlar 1 və 7-dir, 1 üstə gəl 7 bərabərdir 8-ə. Deməli, burada da bərabərlik doğru oldu. Yəni, bizim seçdiyimiz bu üsul doğrudur. Biz bunu üçüncü şəklimizə də tətbiq edək və sualın, yəni bu iki ədədin cəminin nəyə bərabər olduğunu tapaq. 2 üstə gəl 8 bərabərdir 10. Deməli, sual bərabərdir 10-a. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.